Başınız xeyir, problem sizin ünvanladığınız şikayet məktubları əsasında fəaliyyətini davam etdirir. Şikayetlerinizi göndərdiyiniz ünvanı bir daha hatırladım. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Bu ünvana yolladığınız məktublarda işıqlandırılmasını istədiyiniz problemin ətraflı izahı ilə yanaşı şəxsi məlumatlarınız, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz mütləq şəkildə göstərilməlidir. Təəssüf ki, ünvanımıza bu məlumatlar əks olunmayan məktublar da göndərilir. Belə problemləri işıqlandırmaq bizim üçün çox çətin, əksər hallarda isə mümkünsüz olur. Qaynar xəttimiz də aktivdir, 055-510-0202. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Şikayətiniz təkcə mətin deyil, səs yazısı və ya video formatında da ola bilər. Hər bir şikayətə həssas yanaşdığımıza əmin ola bilərsiniz. Bugün də sizin ünvanladığınız bir neçə problemi işıqlandırmışıq. Əvvəlcə onlarla qısaca tanış olaq. Turizm şirkəti tərəfindən aldadıldığını iddia edən Gəncə sakini. Asma xəstəsi olan binə sakininin istəyi nədir? Ailəsinin itkin düşdüyünü iddia etdiyi 30 yaşlı qadından xəbər var. Ötən gün Xırdalanda itkin düşmüş 30 yaşlı Cəmilə Əliyeva haqqında sujet təqdim etmişdik. Sujetdə itkinin anasının və bacısının ittihamları, qızın aqibəti ilə bağlı şübhələri yer almışdı. Amma bütün bu ittiham və şübhələr əsassız imiş. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidməti Cəmilə Əliyeva ilə bağlı məlumat yayıb. Məlumatda bildirilir ki, aparılan araşdırma nəticəsində Cəmilə Əliyevanın 1 aprel tarixində Türkiyəyə getdiyi dəqiqləşdirilib. Gəncə sakini Kamil Qasımov turizm şirkəti tərəfindən aldadıldığını iddia edir. O, bu müraciətlə bizim verilişdən əvvəl bir neçə mətbuat orqanına da müraciət edib. Ədalət naminə demək lazımdır ki, onlar da bu məsələni araşdırmağa cəhd göstəriblər. Lakin adı çəkilən şirkəti tapmaq onlara müəssər olmayıb. Əməkdaşımız Ülviyyə Hüseynova isə bu məsələ ilə bağlı əsil dedektiv araşdırması aparıb. Nəticədə bir sıra maraqlı məqamlar ortaya çıxıb. Bu sujetə həm problemin araşdırması, həm də maarifləndirici bir material kimi baxa bilərsiniz. Gəncə sakini Kamil Qasımov Ali Travel Turizm şirkəti tərəfindən aldadıldığını iddia edir. Belə ki, o 2019-cu ilin dekabrında şirkətin Instagram səhifəsindən 2020-ci ilin iyul ayına özü və ailə üzvləri üçün 8 nəfərlik tur paket əldə edib. Pandemiya səbəbindən səyahət baş tutmayıb, amma turizm şirkəti pulu geri qaytarmaqdan boyun qaçırıb. Bir müddət sonra isə sözü gedən turizm şirkəti yerli dibli qeybə çəkilib. Ümumilikdə 400 dollar ödəniş etdiyini deyən Kamil Qasımov turizm şirkəti ilə dəfələrlə əlaqə saxlasa da bir nəticə əldə edə bilməyib. Instagram səhifəsinə girdim, Ali Travel, İdem Travel rast gəldim ha. Maraqlandım, gördüm ki, sərfəli qiymətlə Antalya turu var. Dərhal zakaz verdim, 8 ədəd bilet. Pulunu da milli ön aparatla birbaşa adlarına yüklədim. Biletlər də gəldim, Bakı şəhərindən götürdüm. 7-ci ayda mən Antalya'ya getməli idim. Bu pandemiya olduğuna görə mən gedə bilmədim. Bundan bağlı şirkətlə əlaqə saxladım ki, mənim ya biletimin pulunu geri qaytarın, ya da ki, vaxtını uzadın. Bunlar mənə vaxt verdilər ki, bir ay ərzində sizin pulunuzu geri qaytaracaq. Dəfələrcə zəng eləmişəm, mənə deyiblər ki, banka gedin, sizin pulunuzu qaytarmışıq, gedin oradan götürün. Hesabına baxdım, gördüm, heç bir ödəniş olunmuyor. Ali Travel'ın Instagram səhifəsində yazılan nömrələrinə zəng etsək də onların işlək olmaması bəlli idi. Sözü gedən səhifədə qeyd olunan Mirzağa Əliyev küçəsi 200 ünvanına yollandıq. Həmin ünvanda fəaliyyət göstərən digər turizm şirkətinin rəhbəri bildirdi ki, onlardan öncə bu obyekti Ali Travel və Adem Travel şirkətləri icarəyə götürmüşdü. 2020-ci il ünvanından haqqında bəhs edilən yeri turizm şirkəti olaraq biz icarəyə götürmüşük qanunlu qaydada və həmin aydan bəri, 2020-ci ilin ünvanından bəri, demək olar ki, bugünə kimi burada əvvəl fəaliyyət göstərmiş Edim Travel'ı bir çox şəxslər axtarmışlar şikayətlə bağlı ki, həmin şəxslər həmin Travel'dan bilet almışlar, turizm xidmətləri üçün ödəniş etmişlər, lakin həmin şirkət hal-hazırda telefonları açmırlar, həmçinin hüquq mühafizə orqanları, polis əməkdaşları və İqtisadiyyat Nazirliyindən hesab xidməti də şikayətlərə əsasən həmin şirkəti axtarmışdır. Və bizim həmin şirkət haqqında heç bir məlumatımız yoxdur. Kamil Qasımovla söhbət edərkən bəzi məsələlər diqqətimizi xüsusilə cəlb elədi. Öncə 8 nəfərlik tur paketin olduqca ucuz qiymətə, cəmi 400 dollara əldə olunması. Digər məqam, COVID-19 pandemiyası ilə əlaqədar xəstəliyin geniş yayılmasının qarşısının alınması məqsədi ilə 5 aprel 2020-ci il tarixdən
Azərbaycan Respublikası ərazisinə yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxış, o cümlədən yerli hava uçuşları dayandırıldığını nəzərə alaraq, nədən Kamil Qasımov turizm şirkətinə yalnız səyahətin planlaşdırıldığı tarixdə cəmi bir neçə gün öncə müraciət edir? Bir həftəyə yaxın əlaqə saxladım, çatmamış vaxtımdan. Mənə... Bəli. Mart ayından iyul ayına qədər eləcə boş qaldınız. Bəli. Niyə? İndi 2010-cu ay. Təəssüf ki, Kamil Qasımov sualımıza cavablandıra bilmədi və maraqlısı odur ki, iyul ayında sözü gedən Mirzağa Əliyev küçəsi 200 ünvanında artıq digər turizm şirkəti fəaliyyət göstərirdi. Diqqətimizi çəkən daha bir məsələ. 2020-ci ilin iyulun 16-sından 21-inə dək nəzərdə tutulan tur paketi əldə edən Kamil Qasımovun ümumi vətəndaş pasportunun yararlıq müddəti 2020-ci ilin avqustun 17-si bitirdi. Yəni səyahətə bir aydan az vaxt qalmış. Əgər turist iyul ayında səyahət edəcəkdirsə və etməliydisə və avqust ayında onun pasportunun bitmə vaxtı artıq tamamıydısə, və bu artıq özü bir işarə idi ki, turizm şirkəti necə bu tur paketi hazırlayıb. Çünki həmin dövrdə Türkiyə səyahət zamanı qaydalar bu cür deyildi. Minimum 6 ay qalmalıydı səyahət zamanı. Yəni, biz belə tövsiyə edirdik bütün turistlərə ki, sərhəddə problem olmasın. Qeyd edək ki, Kamil Qasımov üzləşdiyi dərəduzluq məsələsi ilə bağlı Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar Bazarına Nəzarət Dövlət Xidmətinə, həmçinin Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi Bakı Şəhər Baş Polis İdarəsinə müraciət edib. Amma məsələ mülki xarakter daşıdığından faktla əlaqədar cinayət işi açılmayıb və hər iki qurum turizm şirkəti tərəfindən aldadıldığını iddia edən Kamil Qasımova məhkəməyə müraciət etməyi tövsiyə edib. Sonda yuxarıda qeyd olunanları nəzərə alaraq, bir mənalı demək olar ki, sözü gedən turizm şirkətinin fəaliyyəti gözə çarpacaq qədər şübhə doğururdu. Amma Kamil Qasımov həmin önəmli məqamları diqqətdən qaçıraraq aldadılıb. Və təəssüf ki, nə qədər acı səslənsə də, özü yıxılan ağlamaz kəlmələrini bu məqamda misal gətirmək yerinə düşər. Asma xəstəsi Cavanşir Hümbətovun problemi var. Binə sakini işləyib ailəsini dolandırmaq istəyir. Amma elə işdə çalışmaq istəyir ki, səhhətinə uyğun olsun. Əməkdaşımız İlkin Abbas onun problemini araşdırıb və demək olar ki, həllinə nail olub. Sujeti izləyək. Şəraitsiz mətbəx, tavansız otaq, odun sobası ilə qızdırılan ev. Artıq 15 ildən çoxdur ki, Hümbətovlar ailəsi Binə qəsəbəsi Sütçülü safxozunda yerləşən gördüyünüz bu evdə yaşayır. Kadrlardan da məlumdur ki, ailənin maddi vəziyyəti də elə bu ev kimidir. Uzun müddətdir sosial müavinət əldə etməklə bağlı çətinliyi yaşayan ailə başçısı Cavanşir Hümbətov 10 yaşlı qızı və illərdir yeməkdə çətinliyi çəkən həyat yoldaşı ilə birlikdə burada yaşayır. Nə işlə təmin edilmələr, nə ünvanı sosial yardım almırıq, nə pensiya almırıq, heç bir yerdə bir məvacib yoxdur. Ona görə biraz əziyyət çəkirik, ailə vəziyyətimiz biraz çox yaxşı deyil. Pis vəziyyətdə yaşayışımız da ki, göz qabağındadır şükür Allah, belə yaşayırıq. Heç kimdə baxmır. 3 il mən bu asma xəstəliyini tapmışam, bundan əziyyət çəkirəm bu xəstəlikdən. Ondan qabaq yenə baxmayaraq, fəhlə işləyirdim orada, burada. Ailəni bir tənə saxlayırdım. Az da olsa dolandırırdım. İndi 3 ildir özüm asma xəstəsiyəm, ağır işdə işləyə bilmirəm, bir gün işləyirəm, 5 gün işləyə bilmirəm, bir gün işləyirəm, 4 gün işə gedə bilmirəm. Ona görə acınacaqlı vəziyyətdir. Nə iş yoxdur, başqa yüngül iş yoxdur ki, işləyək, nə də sosial yardım ala bilmirik heç yerdən. Pensiya almırıq, sosial yardım almırıq, heç bir şey. Harada müraciət edirik, baxan yoxdur, belə qalmış, çıxılmaz vəziyyətdə. Onu da deyim ki, Cavanşir Hümbətov artıq 3 ildir asma xəstəliyindən əziyyət çəkir və bu xəstəlik onun əmək fəaliyyətinə ciddi təsir edib. Çünki əvvəllər fəhləlik belə olsa edərək ailəsini saxlayıb və heç kimə möhtac olmayıb, amma indi illər keçdikcə xəstəlik ona işləməyə imkan vermir. Müsahibim vəziyyəti ilə bağlı ən azından daha yüngül işlə təmin edilməsində yardımcı olmaq üçün Binə Qəsəbə bələdiyyəsinə müraciət edib. Amma müraciəti elə havada qalıb. Ona istər nə işlə, nə də maddi yardımla kömək edən olmayıb. Xahiş edirik ki, heç olmasa bizə sosial yardım almaqda bir köməkli eləsinlər, ya yüngül bir işlə bizi təmin eləsinlər ki, biz də ailəni bitər, kürək pulumuz olsun ki, ailəni dolandıraq. Xahiş edirəm aidəti qurumlu mərdən. Gedib lazım yerlərdə müraciət edirik, buna baxan yoxdur, nəticə yoxdur. Məktəbə göndərirəm, uşağa bir gün dəftər lazım olur, bir gün ruçka lazım olur. Uşaqdır da, indi baxır, başqasının uşaqları bu cür geyinib, o da onu istəyir. Mən də özüm belə pis vəziyyətdə mən baxıram ki, öz uşağımı məktəbə belə məcbur oluram ki, heç məktəbə göndərməyim. O qədər vəziyyət pisdir yəni.
İki otaqlı, təmirsiz və yaşamaq üçün heç bir şəraiti olmayan evdə yaşayan Hümbətovların problemi nə birdir, nə də iki. Evin xanımı Təranə Hümbətova əlil olduğundan bu da ailənin çətin vəziyyətini daha da pisləşdirib. Pis şərait 10 yaşlı qızlarının məktəbə getməsinə də, necə deyərlər, mane olur. 12 ildir bu xırılıq xəstəliyindən əziyyət çəkirəm. Ona uşağı da məktəbə göndərmirəm, mənə baxır, mənə baxır, yeriyə bilmirəm, işləyə bilmirəm, bir stekan çay tüzüb qabağıma qoya bilmirəm orada. Məcbur olurum, uşaq ovda evimdə nəvəni gətirmişəm, o mənə baxır. Nə pensiya alıram, nə yardım alıram, yoldaşım da 3 ildir xəstədir. O yenə yaxşıdır, gedib işləyərdi, bitər bir cür dolanardık. Qazımız yox, suyumuz yox, suyu da qonşudan gətiririk, imkanımız pisdir. Evimiz de göz qabağındadır, şəraitimiz belədir. Çox əziyyət. Xəstə olmasaydım, mən də gedib orada işləyərdim. Yoldaşıma kömək olardım. İşləyə bilmirəm, tərpənə bilmirəm. Ailənin hazırki vəziyyəti ilə tanış olub, birbaşa olaraq Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Agentliyin mətbuat katibi Əsmər Nəcməddin qızı problemin müraciətindən sonra sözü gedən ünvanda yaşayan ailə ilə agentliyin əməkdaşları tərəfindən görüş keçirildiyini bildirdi. Qurumdan ailənin az təminatlı olduğu və Cavanşir Hümbətovun işsiz olduğu nəzərə alınaraq vətəndaş haqqı ödənilən ictimai işlərə cəlb edildiyini, artıq vətəndaşla əmək müqaviləsi bağlanıldığını və yaxın günlərdə onun əmək fəaliyyətinə başlayacağını qeyd etdilər. Artıq vətəndaşla əmək müqaviləsi bağlanıldığını və yaxın günlərdə onun əmək fəaliyyətinə başlayacağını qeyd etdilər. Biz də ümid edirik ki, az təminatlı Hümbətovlar ailəsinin problemi yaxın zaman kəsiyində öz həllini tapmış olacaq. Bugün vətən müharibəsində itkin düşmüş bir neçə hərbçinin valideyni prezident aparatının qarşısına toplaşıb. Onlar övladlarından 7 aydır xəbər ala bilmədiklərini qeyd ediblər. Baş prokuror Kamran Əliyev valideynlərin toplaşdığı yerə gəlib. O, valideynləri dinləmək üçün qəbul edib. Daha ətraflı məlumat təqdim edəcəyimiz sujetdə. Övladları vətən müharibəsində itkin düşmüş valideynlər prezident aparatının qarşısına yığılıblar. Baş prokuror Kamran Əliyev onların qarşısına çıxıb və itkinlərin axtarışı ilə bağlı işlər görüldüyünü bildirib. O qeyd edib ki, bu məsələ hamımızın ağrılı yeridir. Daha sonra Kamran Əliyev həmin ailələri baş prokurorluqda qəbul edib. Qəbulun nəticəsi ilə bağlı məlumat verən prokurorluğun mətbuat xidmətinin rəhbəri Günay Səlimzadə bildirib ki, valideynlərin şikayətləri dinlənilib. Qəbul zamanı soydaşlarımızla söhbətlər aparıldı, onların şikayətləri dinlənildi. Şikayətlər qeydiyyata alındı və baş prokuror tərəfindən hər birisi ayrı-ayrılıqda xüsusi nəzarətə götürüldü. Görüş zamanı iştirak edən Müdafiə Nazirliyinin, Hərbi Prokurorluğunun və Səfərbərlik Xidmətinin əməkdaşlarına da daxil olan şikayətlərlə bağlı müvafiq tapşırıqlar da verildi. Əsas və ağrılı problemlərimizdən biri olan itkinlərin axtarışı zamanı, mövcud olan problemlərin aradan qaldırılması istiqamətində mümkün olan bütün imkanlardan istifadə ediləcəyi də ailə üzvlərinin diqqətinə çatdırıldı. Ümid edirik ki, itkinlərlə bağlı tezliklə müsbət xəbərlər təqdim edəcəyi. Bizdən bugünlük bu qədər. Siz isə üzləşdiyiniz problemləri poçt ünvanınıza və qaynar nömrəmizə göndərə bilərsiniz. Hələlik.